Azərbaycan-Avropa İttifaqı əlaqələrinin hazırki vəziyyəti və perspektivləri müzakirə edilib. Avropa İttifaqının Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi Terhi Akalanla Xarici İşlər Naziri Ceyhun Bayramov arasında keçirilən görüşdə Azərbaycanın Orta Asiya, Avropa İttifaqı əlaqələrində rolu və əməkdaşlıq məsələləri ətrafında fikir mübadiləsi aparılıb. Enerji təhlükəsizliyi, kommunikasiyalar və nəqliyyat sahəsində Avropa İttifaqı ilə əldə olunmuş razılıqlar müzakirələrin əsas mövzusunu təşkil edib. Ölkəmizin həm Bakı limanında, həm də nəqliyyat və kommunikasiyaların inkişafı sahəsində həyata keçirdiyi işlər barədə qarşı tərəfə məlumat verilib.